Bu ilin ortalarından koronavirustan xeylə əziyyət çəkən neft qiymətlərini gələn il üçün belə bir təhlükə gözləmir. Ən azından nüfuzlu beynəlxalq agentliklərin bu istiqamətdə proqnozları müsbətdir. Qara qızılın bir barelinin qiyməti ilə bağlı ən aşağı ehtimal 45 dollardır. Bank of America 60, Goldman Sachs isə 65 dolların üzərində qərarlaşıb. Ekspertlərin fikrincə, COVID-19'a qarşı peyvəndlə bağlı yaxşı xəbərlər, Çin, Yaponiya kimi nəhəng Asiya bazarlarında yanacağa olan tələbatın kəskin artması neft alqı satqısında ab havanı getdikcə yüksəldir. Üçüncü ən önəmli faktor isə OPEC Plus formatı çərçivəsində qəbul edilən qərarlardır. Enerji üzrə ekspert Emin Axundzadə hesab edir ki, 2016-cı ildə Azərbaycanın təşəbbüsü ilə yaradılan OPEC Plus formatı pandemiya dövründə neft bazarlarının dayanıqlılığının və sabitliyinin qorunub saxlanmasında əhəmiyyətini xüsusilə göstərdi. 2016-cı ilin yanvar ayında Davos Dünya İqtisadi Forumunda Cənab Prezident İlham Əliyev tərəfindən ilk dəfə olaraq OPEC Plus təşəbbüsü irəli sürüldü. Yəni Cənab Prezident qeyd etdi ki, OPEC-ə üzv olan və üzv olmayan böyük hasılatçı ölkələr arasında neft hasılatının azaldılması istiqamətində yaxşı bir koordinasiya qurularsa, o zaman nəticə əldə etmək mümkün olar. Və beləliklə 2016-cı ilin 10 dekabr tarixində OPEC Plus formatı qurulmuş oldu və ümumilikdə OPEC və qeyri-OPEC ölkələri arasında, yəni 24 ölkə arasında əməkdaşlıq bəyannaməsi imzalandı. Yəni bu tarixi bir addım idi. Yəni ilk dəfə olaraq dünyada bu baş verildi. Və sonrakı dövrlərdə biz OPEC Plus formatının nə qədər əhəmiyyətli olduğunu dəfələrcə şahidi olmuş oldu. Bilirsiniz, 2020-ci ilin mart ayında OPEC Plus formatı çərçivəsində razılığın əldə edilməməsi və bunun müqabilində qiymət savaşlarının başlaması fonunda və eyni zamanda pandemiya səbəbilə neft tələbatının kəskin bir şəkildə aşağı düşməsi nəticəsində aprel ayında bazarda tələb və təklif arasında təqribən 30 milyon barellik bir disbalans meydana gəldi və nəticədə neft qiymətləri tarixdə ilk dəfə olaraq mənfi həddi gördü. Yəni hətta neft bazarlarında aprel ayı qara aprel olaraq da adlandırılır. Emin Axundzadə deyir ki, aprel ayı razılığa gələ bilməyən format ölkələri üçün acı dərs oldu. Qısa müddət ərzində OPEC Plus ölkələri neft hasilatının azaldılması üçün yenidən bir araya gəldi. Azərbaycan isə bu illər ərzində OPEC Plus formatının ən stabil üzvü kimi tanınıb. 4 il ərzində öz öhdəliklərini tam şəkildə yerinə yetirən çox az dövlətlərdən olub. OPEC Plus formatı formatında Azərbaycan çox önəmli bir funksiyanı, bazarın stabilləşdirilməsi istiqamətində çox önəmli bir funksiyanı yerinə yetirmişdir. Eyni zamanda qeyd edeyim ki, 2019-cu ilin mart ayında OPEC Plus ölkələri nazirlərinin birgə monitoring komitəsinin 13-cü iclasının məhz Azərbaycanda keçirilməsi Cənab Prezident İlham Əliyevin uzaqgörən enerji siyasətinə verilən yüksək qiymətin bariz nümunəsi olaraq qəbul edilə bilər. Eyni zamanda qeyd edim ki, bu illər ərzində Azərbaycan hər zaman bazarın stabilləşdirilməsi istiqamətində çox önəmli addımlar atmışdır, önəmli funksiyanı yerinə yetirmişdir və bu illər ərzində Azərbaycan öz öhdəliklərini tam həcmdə yerinə yetirmişdir. Bilirsiniz, OPEC Plus formatına daxil olan bəzi ölkələr müəyyən aylarda öz öhdəliklərini icra etmək istiqamətində problemlər yaşaya bilirlər və hətta bəzi aylarda bu ölkələrin sayı daha da artdığı müşahidə edilir. Ancaq bu dövrlər ərzində, yəni keçən, ötən 4 il ərzində biz Azərbaycanın bu istiqamətdə roluna baxsaq, biz görərik ki, Azərbaycan öz üzərinə götürdüyü öhdəliyi tam həcmdə yerinə yetirmişdir. Ekspertin fikrincə, neft bazarlarında balansın qorunması, investorların etimadının saxlanması üçün OPEC Plus formatının gələcəkdə də davam etməsi vacibdir.